İzlediğimiz bir çox milli filmlerin əsas obrazlarını əcnəbi aktyor və aktrisalar canlandırıb. Bəzilərimiz onları elə oynadıqları obrazların adı ilə tanıyırıq, amma kim olduqlarından xəbərsizik. Bir qalanın sirri filmindəki Göygöz Kosa obrazı ilə məşhurlaşan Rusiyalı aktyor Andrey Fayt heç vaxt müsbət rollar ifa etməyib. Əli Səttar Atakişiyevin dəvəti ilə Göygöz Kosa obrazını canlandıran aktyor sonralar özü haqqında bu sözləri deyib. Məndən həmişə soruşurlar, nə üçün mənfi rolları oynayırsan, bu çətindirmi? Əlbəttə, qəhrəmanları oynamaq xoşdur. Tamaşaçı sonda mənə yox, oynadığım qəhrəmanlara əl çalır. Demək ki, mən məqsədimə çatmışam, obrazımı yaxşı oynamışam. Andrey Fayt həmçinin Uzaq Sahillərdə filmində Mazelli roluna da çəkilib. Elə bir dərman deyəsən ki... Biz onunla həmin daşları əridib xanım torpağına verək. Söz gedən filmin digər qəhrəmanı isə Göygöz Kosadan qorxmayan Mətanət bacıdır. Rusiyanın əməkdar artisti Tamara Kokova milliyyətcə Asetindir. Kariyerasına 1958-ci ildə başlayan aktrisa 1975-ci ildə avtomobil qəzasına düşdükdən sonra aldığı zədələrdən filmlərə çəkilə bilməyib. O təkcə Bir Qalanın Sirri filmində oynamayıb, həm də Bir Məhəllədən İki Nəfərdə Həlimə, 26 Bakı komissarında Çaparizzenin həyat yoldaşı, Torpaq, Dəniz, Od, Səma filmində isə Gülsüm rollarını canlandırıb. Çiçəkli dağ yenə də bizimdir. Elşən, sən indi bu gülləri tanıyırsanmı? Əlbəttə. İndi mən bu güllərdən dərman da düzəldə bilərəm. Rusiyanın əməkdar artisti İnarə Quliyeva Azərbaycanda nə az, nə çox 8 filmə çəkilib. Tamaşaçılar isə onu Qaynana filmindən Afət obrazı ilə yadda saxlayıblar. Aktrisa bundan başqa Dədə Qorqudda Selcan, Alma Almaya bənzərdə Ayşə, Şirevdən Getdi filmində Kenguru obrazlarını ifa edib. Sənətçi hazırda Moskva Operetta Teatrının solistidir və bir çox musiqili tamaşalara quruluş verib. Gözəl həyat sevən duyan ürəkdir. Eşkim ən zərif bir çiçəkdir. Lətif Səfərovun 1955-ci ildə çəkdiyi Bəxtiyar filmi ona böyük uğur gətirir. Filmin əsas qəhrəmanlarından biri Bəxtiyarın uşaqlıq dostu. Sonralar isə sevgilisi Saşadır. Saşa bu filmdə əsas rollardan biridir və onu rus aktrisası Tamara Çernova canlandırıb. Tamara Azərbaycan dilini bilmədiyindən sözlərini Sofa Bəsirzadə səsləndirib. Bir müddət sənətinə fasilə verən aktrisa 1998-ci ildə Bədbəx Liza serialı ilə yenidən ekranlara qayıdıb. 1990-cı illərin sonunda Amerikaya köçən aktrisa hazırda orada yaşayır. Nə qəşəngsən, nə gözəlsən, bu axşam sən əziz dost. Azərbaycan kino tarixinin ən baxımlı filmlərindən biri olan Əhməd Haradadıra baxmayan çox az adam olar. Filmdəki Ceyran obrazını xatırlayanlar mütləq ki var. Şirin kişinin Nərgiz xalanın qızı, Əhmədin bacısı Ceyran, həm də şofer Əhmədin sevgilisi. Bu obrazı Gürcü aktrisası Nona Paçuaşvili oynayıb. Təəssüf ki, film aktrisanın həyatında mənfi iz qoyur, ona faciə yaşadır. Yeni ailə quran aktrisanı həyat yoldaşı görmək üçün Bakıya gəlir. Bu zaman bədbəx hadisə baş verir. Qaldığı oteldə Nonanın ərini tok vurur və o dünyasını dəyişir. Buna baxmayaraq aktrisa çəkilişləri dayandırmır. Nona Paçuaşvili bundan sonra heç bir filmə çəkilməyəcəyinə özünə söz verir və Əhməd Hardadır aktrisanın ilk və son filmi olur. Filmlərimizdə əsas obrazların ifaçısı olan bu sənətçilər mədəniyyətimizin bir parçasına çevrilib və onlar heç vaxt xatirələrdən silinməyəcək. Maya İmran, Əli Novruzəliyev, ATV Səhər.